inkişafında. Göygöl rayonunda bitkiçiliğin inkişafına dair ümumrayon müşavirəsi keçirilib. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Aqrar İnkişaf Mərkəzi tərəfindən təşkil olunan müşavirədə aqrar sahədə çalışan fermerlər və yerli icra hakimiyyətinin rəsmiləri iştirak edib. Müşavirədə əsasən payız mövsümündə aparılacaq əkin işləri çərçivəsində aqrar sahədə çalışanları maarifləndirmək nəticə etibarilə bol məhsul əldə etməkdir. Tədbirdə ötən il yol verilən nöqsanların aradan qaldırılması, əldə olunan nəticələr də nəzərdən keçirilib. Bildirilib ki, rayon üzrə taxıl sahələrinin yığımında azalma müşahidə olunub. Amma meyvəçilik və gilə meyvədə Göygöl rayonu üzrə artım dinamikası müşahidə olunub. Sertifikatlı toxumlardan fermerlər istifadə etməlidir, gübrələrdən istifadə etməlidirlər, bioorqanik gübrədən istifadə etməlidir ki, məhsulları bol olsun. Çünki fermerlərimiz var, agrokimyəvi analizlər aparmır, torpaq analizlərinə əməl etmirlər, 70-80% bunu hamısına şamil etmək olmaz. Biz məqsədimiz bu fermerlərə bunları izah etmək, onlara başa salmaqdır ki, analiz etdirsin, analizə uyğun gübrəsini, analizə uyğun toxumunu tətbiq edəndən sonra və ən əsası suvarma, suvarma qrafikinə, suvarma suyunun növbəliyi prinsipini kəndlərdə qorunandan sonra bu fermerlər bu məhsul əldə edəcək. Tədbir doğrudan bitkisinə əlaqəli olaraq təşkil olunmuşdur. Bu tədbirdən biz çox şey götürürük və fermerlərə çox şey öyrədirik. Ona görə ki, bu iki ildə biz bu fermerlərdən biraz məhsulun havanın isti keçməsinə qədər məhsul az götürmüşdür. Bunun da səbəbini bir havada görmək yox, biz fermerlərin özümüzün üzərində böyük iş düşür. Yəni mən bir fermer kimi onu deyə bilərəm ki, mən bu iki ildə mən hər il herişum aparıram. Herişum da belədir ki, torpağa qulluq edirəm, o torpaqda məsələn qoymuram başqa bir yabanı bitkilər bitsin. Onun hamısını vaxtında əkirəm, yaşıl kütlə kimi yerə kübrə kimi verirəm. Oradan da kifayət qədər məhsul götürürəm. Bu iki bu quraqlıq ildə məsələn elə fermer var ki, oradan səpdiyi toxumu məhsul da götürmədi. Amma mən minimum 35-40 35-37 sentin arası məhsul götürmüşəm. Müşavirədə fermerlərə 18 istiqamət üzrə təkliflər verilib. İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Göygöl.